Dünyaya xəbərçiliklə baxırsınız. Yeddilik qrupuna üzv dövlətlərin xarici işlər nazirləri Almaniyanın Lübeck şəhərində görüşəcəklər. Görüşdə əsas müzakirə mövzusunun altılıq ölkələri ilə İran arasında əldə olunmuş razılaşmanın yekun bəndlərinin müzakirə olsa olacağı gözlənilir. Bundan əlavə iclasda Liviya, Yemen, Suriya və Ukrayna və davam edən münaqişələr diqqət mərkəzində olacaq. ABŞ-ın dövlət katibi John Kerry ölkə hökumətinin İranla nüvə razılaşması təsdiq edəcəyə ümid etdiyini bildirib. Almaniyanın Xarici İşlər Naziri BMT-nin Yəməndə üsyançılara silah embargosu qərarını alqışladığını söyləyib. Böyük yeddili qrupu ötən ilədək 8 dövlətdən ibarət idi, lakin Rusiyanın Ukrayna münaqişəsi ilə əlaqədar buradan çəkilməsindən sonra qrup indiki formatda fəaliyyət göstərir.